Yəni göstəricili tənəmələr sistemasını görüb çıxarmız. Quyudakı iki tane sualını öyrənib çıxarmız. Bax, birinci tənəmələr sisteması. Birinci tənəməyə etibar verərik. 5 125. Bax, orasında bağlılıq var. 125-ni biz 5-nin 3-cü dərəcəsi deyə yazışımız mümkün. O halda dərəcələrini tənəb biz quyudakı tənəmələri hesablayırıq. 2x minus y teng 3-ge. İkinci tənəmədə 4-nü biz 4-nin birinci dərəcəsi deyə yazışımız mümkün. Yəni əsasları bir xil, dərəcələrini tənəyimiz. X minus y teng 1-ge. Yəni bu tənəmələr sistemasının yəşi cüdəyəm asan. Məsələn, bir yerdə türlü xil üsullarını qollaşımız mümkün. Orniyə qoyuş, ayrış üsulu. Məsələn, ayrı edik. 2x minus x, x qaladı. Minus y minus, minus y, 0 bu qitardı. Teng 3 minus 1, 2-yə. Demək, x 2-yə teng etkən. X-nin orniyə, x-ni, bu 2-ni. Bıraqda tənəmədəki x-nin orniyə obarıb qoyub, y-ni tapışımız mümkün. Ana ikinci tənəmə saddaraq ekən, ikinci tənəməyə obarıb qoyaydıq. X 2-yə teng bolsa, bu halda y teng 2 minus 1. Y-nin 1 ekanı kelib çıxadı. Şunday qılıb, berilgan tənəmələr sistemasının yechimi x teng 2-yə və y teng 1-yə. Navbatdagi tənəməyə ötəmiz. Bu yerdə 5, 25, 625. Ha, albatta bunlar arasında bağlılık var. 5'in dereceleri. 25, 5'in kvadratı. Şu sebeple bunu biz 5 derecesi 2x ile yazışımız mümkün. 625, 5'in 4. derecesi. Bak, 1 taksın 3. 3 derecesi minus 1. Bundan 3 derecesi minus x. Bak, bunu hem 3 derecesi görünüşte yazışımız mümkün. 3 derecesi 2y. Çünkü 9, 3'ün kvadratı getirdik. 27, 3'ün kubu. Demek 1 taksın 3'ün kubu. Demek 3 derecesi minus 3. Ama bu da yazışımızın kubu. Üç derecesi minus 3 getirdik. Şimdi yakalım. Birinci tenlemanı. Biz böyle geçiyoruz. 5 derecesi y koşu 2x. Kapatırken de dereceler koşuladı. 5 derecesi 4g. İkinci deneyimde 3 derecesi kapatırken de yine dereceler koşuladı. Minus x koşu 2y. 3 derecesi minus 3. Yəni, hər bir tənəmədə biz əsaslardan qutuluşumuz mümkün. Məsələn, birinci tənəmədə dərəcələr, əsasları bir xil, dərəcələrini tənləyiniz. Y qoşu 2x teng 4-kə, ikincisi də minus x qoşu 2y teng minus 3-kə. Tənəmələr sistemasını hasıl bulduk. Çizəli tənəmələr sisteması. Məsələn, İkinci tənəməni 2-yə köpəltirib, bunu qoşamız birinci tənəməyə. İkinci tənəməni 2-yə köpəltirsək, bir də minus 2x hasıl buladı. Bir də 2x qoşsak, x-lər yuxarı getirdi. Şunun üçün, şunun yaxıb qoşsak, bir də 2 minus 2x, x-lər yuxarı getirdi. Y qoşu 4y minus 6 qoşu 4 minus 2-yə. O 5y teng minus 2-yə. Y teng minus 2 taksın 5-yə. Sistemadan biz y-ni tapdıq. Yəni x-ni tapamız. Məsələn, ikinci tənəmədən faydalanırıq x-ni tapış üçün. Minus x, y'nin oranına bunu abarıp koysak, minus 4 taksın 5, teng, minus 3'ge.
minus 1'i köpaytırıp aramız. X 3 minus 4 taksın 5. Yani bu hantayın 5 kere 3 15 11 taksın 5. Şimdi yakalı bu teğnemenin geçimi. X teğn 11 taksın 5 kere. Y teğn minus 2 taksın 5 kere. Şuna kalıp teğnemenin geçimi, sistemenin geçimi. Bana bu soldak.